Ağam Əba Cəfər, Allah sizi bəlalardan hifz eləsin. Sizdən şiələrimizlə bağlı məsləhət almağa gəlmişəm. Onlara töhmət damğasını vurub qətlə yetirirlər. Şəhərimiz yetimlərlə, övlad ölmüş analarla, dullarla dolub. Qardaşım, zalimlarla, məzlumların halı belədir. Zalimlar mal dövlət yığmaqla, israfçılıqla məşğuldular. Amma ümmətin içində yoxsulluq başalıb gedir. Görəsən, bu vəziyyətdən hansı çıxış yolu var? Allah köməyin olsun, qardaşım. Kişinin niyyət əməllərindən daha üstündür. Çünki niyyəti xeyir iş görməkdir, amma onu dərk eləmir. Axı, boş niyyət eləməkdən nə çıxar? Bu niyyətin məzlumlara, aclara, möhtaclara, çarmıxa çəkilənlərə nə faydası var, qardaşım? Ey Allahım, bizə xatir onlara kömək ol. Ey iman gətirənlər, hətta özümüzün, ya atanamızın, yaxud yaxınlarımızın ziyanlı olsa belə, həmişə ədalətli olun və Allaha görə şahidlik edin. Allaha and olsun ki, sən buna layiqsən, Zeyd. Ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu. La ilaha illallahu al-halimul karim. لا إله إلا الله العلي العظيم سبحان الله رب السماوات ورب الأرضين سبحان الله رب السماوات ورب الأرضين السبع وما فيهن وما فيهن وما بينهن ورب العرش العظيم والحمد لله رب العالمين اللهم məni və valideynlərimi bağışla. Ey Rəbbim, körpəlikdə məni tərbiyə etmələrinin müqabilində onların hər ikisinə rəhm et. Onlara bollu ehsan və mükafat əta elə və günahlarını əff edib bağışla. Ey mərhəmətlilərin ən rəhimlisi, ağamız Mühəmməd və onun pak-pakizə olan əhl-i beytinə Allahın salamı olsun. Allah bizdən qəbul etsin. Bizim xərclədiyimizi Allah əvəzini versin. Bizim günahlarımızı bağışla və sənin evinin ziyarətini bir də qismət elə. Amin. Amin. Əssəlamun əleykum. Əleykum səlam. Rəhmətullahi və bərəkatuhu. Şidə görüm, sən kimsən? Və bizim məclisdən bir istəyin varmı? Tacirəm. Buğda alıb satanam. Güman eləmirəm ki, sən bu işlə məşğul olursan. Bəli, ağam. Arpa ilə də məşğulam. Əgər bir az da gözləsən, bizə aydın olacaq ki, sən xurma satansan. Görəsən, bu kişiyə nə oldu? Əhəmiyyətli bir şəxs deyil. Canım sənə fəda olsun, ey Rəsulullahın nəvəsi. Allah bizi sizə görə bağışlasın. Sizin vücudunuzla həzz alırıq. Mənim ağam, sizdən sonra imam kim olacaq? And olsun Allaha ki, məndən sonra imamınız bu şəxsdir. Həmd və səna olsun Allaha ki, bizə Mühəmməd Peyğəmbəri haqq olaraq göndərdi. Və onunla kəramətləndirdi. Biz xəlq olunmuşların içərisində... Qardaşım, deyə bilərsən o danışan kimdir? Bu, Muhammed İbn Əlidir. Deyir ki, Allahın yaratdıqlarının arasında seçilmişdi.
onun düşmənləri ilə dost olan dinin düşmənidir. Allahın seçilmişi, bu sözdə məqsəd nədir? Sonra sənə hər şeyi izah edərəm. Qoy yaxşı-yaxşı qulaq asım. Haş əhli beytinə. Zahirdə hər kəs öz ibadəti ilə Allaha yaxınlaşır. Amma batində Allaha imanı yoxdur. Belə şəxslərin həccı qəbul olunmaz. O yoldan azmışdır. Allah bütün əməllərdən agahdır. Ağa, axı niyə xəlifəlik məqamını tələb eləmirsiniz? Xilafəti sizlərdən məqamca aşağı olan insanlara təhvil vermişsiniz ki, cəmaat da ona inansın? İmamət haqqında danışmışam. Amma heç vaxt xəlifəlik haqda söhbət açmamışam. Bu məqam dünya və siyasət əhlinə aiddir. Onları nəzərdə tutmamışam. Bəzi insanlar imamətlə xəlifəliyi seçə bilmirlər. Belə ki, onlarda xəlifə imamdır. İmam da xəlifədir. Onlar qoyun sürüsünə bənzərlər. Elə ki, qoyun sürüdən uzaqlaşdı, bu anda canavar fürsətdən istifadə edərək ona hücum edib parçalayır. Sizin üçün də sirr deyil ki, bu məzlum insanların boynu cəlladın qılıncının altındadır. Həmçinin də ac insanlar hara getdiklərindən, neynədiklərindən, hansı çeşmədən su içdiklərindən tamamilə xəbərsizdirlər. Allaha and olsun, ey Cofi! Allah tərəfindən bu ümmətin imamı olmazsa onda ədalət heç vaxt bərpa olmaz. Əksinə hər tərəfi zəlalət bürüyər. Bunu da bil ki, bu zalım rəhbərlər Allahın dinindən uzaqdırlar. Onların əməlləri közə bənzər. Qasırğalı gündə külək onu aradan aparar. Ondan heç faydalana bilməzlər. Mənim ağam, Kumeyd sizi mət eləməklə Bənu Müəyyəni təhqir eləyib. Hişam onun ölümünə fərman verib. İndi Xalid onu hər yerdə axtarır. Bəli, sənin söylədiklərin gəlib bizə çatıb. Fərəzdək atam Zeynalabidin haqda şeirlər söyləyib. Ondan sonra heç bir şair Kümeyt'in şeirindən gözəl şeir söyləməyib. O, öz ailəsi ilə bir yerdə Xalid qəsrinin qəzəbindən və qisasından amanda deyil mənim ağam. Onu qorumaq üçün nə edə bilərəm? Ona Bəni Üməyyə haqda mət edici şeirlər söyləməyə icazə versəz, bu onu təhlükədən xilas eləyər. Bir şərtlə ki, Allahı və sizi qəzəbləndirən şeirlər olmasın. Xahiş eləyirəm, icazə verin. Bəli, o azaddır. İstədiyini söyləyə bilər. Özünü necə qoruya bilirsə, qorusun. Ona xəbər verərsən ki, məclisimizə gəlsin. Əba Müstəhəl, qardaşım, muştuluğumu ver. Nəyə görə muştuluq verməliyəm? Mühəmməd İbn Əlini gördün? Gördüm, əlbəttə gördüm. Əziz Vərd, ona nə dedin? Dedim ki, Bənu Müəyyə səni axtarır. Onlar sənin qanını axıtmaq istəyirlər, ona görə ona icazə verin. Onları da mət eləsin. Özünü onların qılıncından hifz eləsin. Həzrət nə cavab verdi? Dedi ki, o azaddır, ona görə də istədiyini eləyə bilər. Allaha and olsun ki, ürəyimdən keçənlərdən xəbərdardı. Bəni Üməyyəni mət eləməyə dilim vərdiş eləməyim. Əgər canım təhlükədə olmasaydı, onları mət eləməzdim. Hər bir halda Allaha şükürlər olsun. Ey vərd, Allah köməyin olsun. Tez gedək onun yanına. Gedək qardaşımı. Doğru deyib uca və əzəmətli Allah. Ey Rəsulullahın övladı, salam olsun sənə. Əleyküs salam, ey Kümeyd. Xoş gəlmişsən, buyur əyləş. Canım sizə fəda olsun. Sizin haqda bir qəsidə yazmışam. Hüzurunuzda oxumaq istəyirəm. Ey Kümeyd, bu məlum günlərdə və ömrünün qalan hissəsində çalış həmişə Allahı zikr eləyəsən. Ey ağam, artıq sizlər barədə qəsidələr söyləmişəm. Onları saxlamaqla sinəm sıxılır. Onda bu qəsidələri söylə, biz də eşidək. Mənim qəlbim xəyallardan çıxıb haqq vurğunu oldu. Gözlər kör oldu, bular cövhər aşkar oldu. İnsanlar Bəni Haşimin ucalmasını istəyib dua edir, çünki onlar səxavət qapısı, nicat gəmsidir.
Savaşlarda mətin, dində sabit qədəmdilər. Cəmaatın yardımcısı, yetimlərin pənahıdılar. Onlar məxluqatın hidayət çırağı, hər yeri İslamla nura çevirər. Əhl-i beytsiz yeryüzü zülmətə bürünər. Yeryüzü höccətsiz qalsa bir zaman, dağlar məhv olar hər şey bir an. Peyğəmbərin pak nəsli günahdan uzaq, məxluqatın pənah yeri, saf bir bulaq. Sözlərində sadiq, dəvətləri haq, bunu təsdiq edib sübhan olan haq. Əbil Qasim ailəsi bütün nöqsanlardan xali, bu əhl-i beyt bütün bəni Adəmin diri və ölüsündən ali və ucadır. Salam olsun sizə və sizin ailənizə. Afərin sənə, ey Kümeyd. Allah səni xeyirlə mükafatlandırsın. Ey Əbu Cəfər, xahiş edirəm, Allah Taalanın bu kəlamını təfsir elə. Elə isə Allaha, onun rəsuluna və nazil elədiyimiz nura iman gətirin. O nur qiyamətə qədər Mühəmməd və onun əhl-i beytinə aid olan nurdur. Allahın salamı olsun ona və ailəsinə. Onlar Allahın nazil olan nurlarıdır. Onlar yerin və göyün nurlarıdır. İmamın nuru müsəlmanların qəlbindədir. Günəşin gündüz saçdığı işığından daha işıqlıdır. Allaha and olsun ki, onlar möminlərin qəlblərini nurlandırır. Allah istədiyi şəxsdən o nuru götürər və qəlbləri zülmətə qərq olar. Hər kim ki bizim vilayətimizi qəbul etsə, Allah onun qəlbini pak edər. Bir kəsin qəlbi o vaxt pak olar ki, bizə tabi olsun və bizə itayət etsin. Əgər bizə itayət etsə, əzəmətli məhşər günündə, şiddətli əzabda, amanda qalar. Bu Mühəmməd İbn Əlidir. İraq cəmatı buna heyran olub? Bəli, ağam, bu odur. Əyləşib hacılara xütbə oxuyur. Hüzuruna gedib, verdiyim əmrləri ona çatdırarsan. İnsanlar çörəyin dairəsinə bənzərlər. Ondan istifadə edərlər. Sonra sorğu-sual olunmaqdan qorxarlar. Bu haqda Allah Taala buyurub, yerin dəyişəcəyi və həmçinin göylərin dəyişəcəyi gündə ondan soruş ki, onlar qiyamət günündə hansı səbəbə görə yemək-içmək barədə düşünməlidirlər. Tez ol! Cəhənnəmin odunda cəhənnəm əhli cənnət əhlini səsləyər ki, Allahın sizə verdiyi ruzidən bizə də verin. Ey Əba Cəfər, cəmaat Həsən və Hüseyn barədə danışır. Həsən və Hüseyn əleyhissalam haqqında nə deyirlər? Deyirlər ki, Həsən və Hüseyn Peyğəmbər övladı deyirlər. Əksinə, Əlinin övladı olduğunu iddia edirlər. Onlara hansı dəlillər gətirdin? Nuhu da onlardan öncə hidayət elədik və onun övladlarından Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı, Harunu, biz yaxşılıq eləyənləri bu cür mükafatlandırırıq. Həmçinin Zəkəriya, Yəhya, İsa və İlyası da hidayət elədik. Onların hamısı salihlərdən idilər. Allah Taala İsanı ana tərəfindən İbrahim əleyhissəlamın nəslindən qərar verdi. Afərin. Onlara yenə dəlillər gətirdik ki, Allah Taala belə buyurub. Gəlin biz öz övladlarımızı, siz öz övladlarınızı. Biz öz qadınlarımızı, siz öz qadınlarınızı. Biz özümüzü, siz də özünüzü çağıraq. Bəs onlar nə cavab verdilər? Düzü onlar, belə deyirlər ki, qızdan olan uşaq nəsildən sayılmır. Allaha and olsun, ey Cabir. Sizə Allahın kitabından elə bir dəlil gətirəcəm ki,
onların Peyğəmbər Salavatullahın nəslindən olduğunu təsdiq edəcəksiniz. Bunu yalnız kafir inkar edə bilər. Sənə fəda olun, bu hansı ayədir? Bu barədə buyurulub. Məhrəm adlanan 7 dəstə analarınız, qızlarınız, bacılarınız, bibiləriniz, xalalarınız, qardaşınız və bacılarınızın qızları, eləcə də süd analarınız və süd bacılarınız, arvadlarınızın anaları, yaxınlıq etdiyiniz arvadlarınızın himayəsində olan qızları, əgər onlarla yaxınlıq etməmişsinizsə, onda sizə bir günah yoxdur. Eləcə də sizin belinizdən olan evlatlarınızın arvadları. Ey Cofi, onlardan soruş ki, Peyğəmbər Salavatullah Həsən və Hüseynin arvadları ilə evlənə bilərmi? Əgər desələr ki, Peyğəmbər Salavatullah Həsən və Hüseynin arvadları ilə evlənə bilər, Allaha and olsun ki, yalan söyləyərlər. Əgər desələr ki, Peyğəmbər Salavatullah Həsən və Hüseynin arvadları ilə evlənə bilməz, bunda heç bir eybi yoxdur. Bu da bir daha sübut edir ki, onlar Peyğəmbərin nəslindən sayılırlar. Onlar kimdir? Rahiblərlə xristiyan keşişləridir. Bu onların alimləridir. İldə bir dəfə onlarla elmi müzakirə edirik. Məhəmməd İbn Əli elə bu dəqiqə xristiyan kilsəsinə daxil oldu. Get, bütün baş verən hadisələri izlə. Gördüyün və eşitdiyin hər bir şeydən məni xəbərdar elə. Sən bizdənsən, yoxsa Mühəmmədin ardıcıllarındansan? Mühəmmədin ardıcıllarındanam. Alimlərdənsən, yoxsa ki, cahillərdənsən? Cahillərdən deyiləm. Sənə sual verim. Soruş. Cənnət əhli yeyib içərlər, amma heç bir şey ifraz eləməzlər. Səncə bu dünyada da ona bənzər bir şey var? Bəli, belə bir şey var. Uşaq anasının bətnində yiyər, amma bir şey ifraz etməz. Sən dedin ki, bu ümmətin alimi deyilsən. Dedim ki, cahillərdən deyiləm. Allaha həmd və səna olsun. İddia edirsən ki, cənnət əhli cənnətin meyvələrindən nə qədər yesələr də o azalmaz. Yenə də əvvəlki halına qayıdar. Dünyada da belə bir şey var. Çırağı misal gətirmək olar. Əgər 100 çırağı bir çırağdan yandırsan, yenə də ondan bir şey azalmaz.
Ey əmir əl-möminin, onlar böyük xristiyan alimi ilə birlikdə yerləşiblər. Bəyənirlər. Xristiyan alimi Muhammed İbn Əliyə sual verir. Muhammed İbn Əli isə onun suallarını cavablandırır. Məclisdə adam çoxdur. Bəli, ağam. Onun hər sözünə diqqətlə qulaq asırlar. Xristiyan alim ondan nə barədə soruşur? Alim soruşdu ki, cənnət əhli, cənnətin meyvələrindən nə qədər yesələr də, o meyvələrdən heç bir şey azalmaz. Əksinə, əvvəlki halına qayıdar. Dünyada ona bənzər bir şey var? Məhəmməd nə cavab verdi? Dedi ki, ona bənzər çıraqdır. Əgər 100 çırağı bir çıraqdan yandırsan, yenə də ondan bir şey azalmaz. Mən istəyirəm ki, bu məclisi dərhal dayandırasız. Tez al! O məzhəbin arifidir. Bir məsələ qalıb. Allaha and olsun ki, bu məsələni sizdən soruşsam, heç vaxt cavab verə bilməzsiniz. Soruş. Sən ki, bu cür and içmişsən, soruş. İki uşaq bir gündə dünyaya gəlib və bir gündə də dünyadan köçüblər. Birinin yaşı 150, o birinin yaşı isə 50 idi. Onlar kimlərdir? Onların adlarını bizə deyə bilərsiniz? Bunlar Üzeyir və Əzradır. İkisi də bir gündə dünyaya gəlib. İkisinin də 25 yaşı var idi. Bir gün Üzeyir öz uzun qılağı ilə Antakiya adlı bir kəndin xarabalığından keçərkən tabanları yerə tökülmüş və sahiblərinin sümüklərini çürmüş halda görərkən öz-özünə dedi, Allah bunları ölümlərindən sonra necə dirildəcək? Buna görə də Allah Taala onu 100 il müddətinə öldürdü. Sonra diriltdi və dedi, yemək içməyinə bax ki, heç dəyişməyib. Onun gözü qarşısında çürümüş uzun qulağının sümüklərini ətlə örtdük və dirildik. Sonra öz evinə qayıtdı. Qardaşı Əzra onu tanımadı. Evə dəvət etdi. O da içəri keçdi. Əzra oğlunu və nəvələrini çağırdı. Onlar da qocalmışdılar. Amma Üzeyir elə 25 yaşında qalmışdı. Üzeyir qardaşı və yaşlaşmış qardaşı uşaqlarını xatırlayıb yada saldı. Sonra həmin hadisədən xəbər verdi. Onlar isə dedilər, bu hadisədən illər və aylar ötüb keçdi, bəs sən bunları hardan bilirsən? 125 yaşında olan Əzra belə ərz etdi. Sənin kimi bilikli 25 yaşında cavan heç görməmişəm. Mənimlə qardaşın Üzeyir arasında olan söhbətləri bilirsən. Sən yer əhlindənsən, yoxsa göy əhlindən? Üzeyir qardaşı Əzraya dedi, mən Üzeyirəm. Ey cəmaat, dini məlumatı məndən çox olan bir adamı bura gətirmişsiniz ki, məni rüsvay eləyəsiniz? Müsəlmanlar bilsinlər ki, onların rəhbərləri bizdən biliklidirlər. Məsləmə, məharətini göstər. Müsəlmanların xəlifəsinə salam olsun. Sizə də salam olsun. Məhəmməd İbni Əli və Cəfər İbni Məhəmməd. İki kəramətli qonağımız, xoş gəlmişsiniz. Çox sağ olun, ey müsəlmanların xəlifəsi. Buyur, Əba Cəfər. Necə ki, məharətlə haqqı batildən ayırırsan, oxatmaq yarışında məharətini bizə göstərəcəksən? Mən artıq qocalmışam. Oxatmaq vaxtım keçib. Məni üzürlü sayın. Allah and olsun ki, Peyğəmbər dini sizinlə zinətləndirib. Üzürlü saymaram. Ağam, necə ola bilər ki, kitab və elm əhli oxata bilsin? Su səbrəş, səbr elə. Baxarıq. Thank you.
Aferin sənə, Cəfərin atası. Bəni Haşimin şeyhləri belədir. İstəyirəm, davam eləyəsən. Davam elə, ey Əba Cəfər, davam elə. Afərin sənə, Əba Cəfər. Afərin. Belə oxatan heç vaxt görməmişəm. Sən Ərəb Vəcəmin oxatanlarının ən üstünüsən. Qureyş sənin sayəndə bütün Ərəb Vəcəmi ağalıq eləməlidir. Sən an verirəm Allaha, de görüm, belə oxatmağı kim sən öyrədib, nə vaxt öyrədib? Heç vaxt əlimə ox və kaman dəyməyib. Hədəfimə çatmağa adət eləmişəm. Cəfər də sənin kimi məharətlidir. Allahın nazil etdiyi ayəsində kamildim və tamamlanmış nimət bizik. Bugün dininizi sizin üçün kamilləşdirdim. Sizə öz dinimi tamamladım və bir din kimi sizin üçün İslamı qəbul etdim. Biz Peyğəmbər ailəsi bir-birimizdən irs aparırıq və əsla yer üzü hüccətsiz qalmaz. Ey əmə oğlum, əgər bizlər və sizlər Əbdülmanafın nəslindən deyilik? Biz vəh ailəsiyik və Allah Taala bizə dünyanın sirrlərini və bütün elmləri başqa insanlara bəxş etmədiyi xüsusiyyətləri bəxş edib. Yaxşı bilirsən ki, Əbu Cəhil və Əbu Ləhəb Qureyşdəndir və eyni zamanda əmilərimiz idi. Həm sənə Allaha məxsusdur. Məyər Peyğəmbər, Allahın salam olsun ona, Əbdülmanaf nəslindən deyil, belə ki, bütün insanlara ağı, qarası, qırmızısı istisna olmadan Peyğəmbər göndərilməmişdi. Sizə aid olmayan şeyə necə varis oldunuz? Muhammed, Allahın salamı olsun ona, bütün insanlara göndərilmişdi. Allah Taala belə buyurmuşdu. Göylərdə və yerdə elə bir gizlin şey yoxdur ki, açıq aydın kitabda zikr edilmiş və yazılmış olmasın. Sizə bu bilik kimdən miras qalıb? Muhammeddən sonra Peyğəmbər yoxdur. Siz nə Peyğəmbərsiz, nə də ki Rəsulsuz. Allah Taala Peyğəmbərinə buyurur, dilini vəhiy oxumaq üçün tələsə-tələsə tərpətmə. Dəlil olaraq, bu ayə bütün insanlara kifayət edər. Oxumaq üçün dilini tərpətmə kəlməsi isə, Allah Taalanın xüsus olaraq ancaq bizə əmr etdiyi şeydir. Biz Peyğəmbər elminin varisləriyik. Allahın salamı ona və ailəsinə olsun. Buna görə də Peyğəmbərin adəti bütün səhabələri arasında sirrini yalnız Əliyə demək idi. Allah Taala bu haqda bu ayəni nazil edib dedi. Dərk edənlər onu anlayıb qulaqlarında saxlasınlar. Allah Rəsulu, Allahın salamı ona və ailəsinə olsun, buyurmuşdu. Ya Əli, Allahdan istədim ki, onu sənin qulağına təlqin etsin. Buna görə də Əli əleyhissalam Kufədə demişdi. Allahın Rəsulu, Allahın salamı ona və ailəsinə olsun. Mənə elmin 1000 qapısını öyrətdi. O qapıların hər birindən 1000 qapı açılır. Allahın Rəsulu, Allahın salamı ona və ailəsinə olsun. Öz sirrini və elmini yalnız Əliyə deyirdi. Necə ki, Allah Əlini Peyğəmbər üçün ən hörmətli adam etdi. Peyğəmbər ümmətindən heç kimə vermədiyi gizli sirrini və elmini yalnız Əliyə verdi. Və o gəlib bizə çıxdı. O elmi yalnız biz miras aparırıq. Həqiqətən Əli qeyb elmini bildiyini iddia edirdi. Amma Allahdan başqa heç kəs bu elmi bilməz.
Deyə bilərsən bu elm əli də hardandı, ey Əbu Cəfər? Şübhəsiz Allah Taala Peyğəmbərə bir kitab nazil etdi və orada keçmişdə və gələcəkdə qiyamətə qədər nə varsa açıqlamışdır. Sən bunu necə ispat eləyərsən, Əbu Cəfər? Allahın kəlamından sənə hər şeyi açıq-aşkar bəyan edən kitab nazil etdik. Uzaq səfərdən gəlmişsən. Nə hacətin varsa işdə, Əbu Cəfər. Ailəmi tərk etmişəm. Mənim üçün nigarandılar. İzin versəniz, mən qayıdım. Sənin qayıtmağınla onların nigarançılığı aradan gedər. Sən yalnız bizim bir günlük qonağımızsan. Əssəlamu aleykum. Əleyküm səlam və rəhmətullahi və bərəkatuhu. Allah səni saxlasın. Qureyş şeyxlərindən birisən. Bu yaşda, bu halda dünyanı istəyirsən. Əgər əcəlin gəlib çatsa, sən bu halda ölsən, nə eləyəcəksən, hə? Əgər bu halda ölüm mənə yetişsə, Allahın razılığı və itayətində olaraq köçərəm. Ay sənə qurban olum. Bu necə ibadətdir ki, namaz qılıb dua eləmək əvəzinə? Bu bostanda çalışaraq dünyanı qazanırsan. Dünyadan özümün və ailəmin dolanışıq üçün bəhrələnirik ki, heç kimə möhtac olmayaq. Ondan qorxuram ki, ölüm məni Allaha qarşı günah işlədən halda yaxalasın. Allah köməyin olsun, düz dedin. Sənə nəsihət vermək istədim, amma tərsinə oldu. Allah amanında. Sağ salamat. Allah amanında ol.
Əziz qardaşım, bunlar məni xəlifəyə qarşı çıxmağa dəvət edirlər. Onlarla birlikdə olub qələbə çalmağımı istəyirlər. Bu məktubu birinci onlar sənə yazıb, yoxsa onları sən dəvət etdin və sən yazdığın məktubun cavabıdır? Yox, əksinə, onlar bizim haqqımızı və Allahın Rəsulunun, Allahın salamı ona və ailəsinə olsun, qohumluğumuzu tanıyıb bizi qəbul edirlər. Allah Taalanın kitabından da bizi sevmələrinin vacib olduğunu bilirlər. Onlar bizim başımıza gələn bütün müsibətlərdən xəbərdardılar. Şübhəsiz itayətlik Allah Taaladan bir sünnətdir. Əvvəlkilərə vacib olduğu kimi, sonrakı nəslə eyniliklə vacib olmuşdur. Yalnız bizə itayət etmələri bütün insanlara mehribanlıq bəxş edər. Allahın hökmü övliyalara aiddir. Bu hökm ədalətlə qurular. Hər bir vaxtın sonluğu vardır. Qəza və qədər mütləq olacaq. Sənə inanmayanlar bunu yüngül saymasın. Həqiqətən onlar Allahdan və səndən ehtiyatsız deyillər. Tələsmə, qardaş. Allaha and olsun, heç bir bəndənin əcəli təxirə salınmaz. Bütün müsibət və bəlalar Allahın təqdirindən irəli keçə bilməz. Qardaşım, biz imam deyilik. İnsanlar öz evlərində oturub, şərəfini tərk eləyib, cihaddan imtina eləyiblər. Əslində imam odur ki, ailəsini qoruyar, haqq olaraq Allah yolunda cihad eləyər, millətini müdafiə eləyər və qadınlarını qoruyub saxlayar. Qardaşım, özün haqqında bildiyin şeyi mənə nisbət verirsən. Elə bir sübut gətir ki, Allahın kitabında vurğulansın. Və ya Allahın Rəsulu bunu desin. Allahın salamı ona və ailəsinə olsun. Misallar və nümunələr gətir. Şübhəsiz Allah Taala halalı halal etmiş, haramı da haram etmiş, vacibləri vacib etmiş, çoxlu misallar çəkmiş, qanunlar qoymuş. Heç vaxtı iman məsələsində şübhə ilə yanaşmamışdır. Belə ki, ona itaət etməyi vacib etmiş. Bir məsələnin hökmü açıqlanmamış hökm etməz və ya cihad vaxtı gəlmədikdə cihad hökmün verməz. Söylədiklərin doğrudur. Allah Taala hər bir şeyə vaxt təyin edib. Hər bir vaxtın öz yazısı var. Əgər sən Rəbbini tanımaq istəsən, yəqinə çatacaq. Özünə inanmalısan. Onda istədiyini et. Şəkki və şübhəli məsələlərə müdaxilə etmə. Allaha pənah aparıram o şəxsdən ki, vaxtı daralıb. Hər şeyin öz məqamı var, çalış ondan irəli keçməyəsən. Allah eləməsin, ey qardaşım. Sabah sən kilsədə çarmıxa çəkiləsən. Allah bizim və onların arasında şahiddir. Hər kəs şərəfimizə hörmətsizlik etsə, haqqımızı inkar, sirrimizi ifşa etsə, cəddimizə aid olmayan şeyi və bizə aid olmayanları nisbət verməsinə aldı. Allahumma salli ala Muhammedin wa ali Muhammed. Allahumma inni kullama qultu qad tahayyatu وتعبأت وقمت للصلاة بين يدي Mənim dediklərimə şahid olun. Yaz ey evladım. Bu Yaqubun övladlarına etdiyi vəsiyyətdir. Ey övladlarım, həqiqətən Allah sizin üçün bir din seçdi. Belə olduğu halda ancaq müsəlman olaraq ölün. Ey evladım, ey Cəfər bin Mühəmməd ibn Əli,
Mən ölsəm, əmmaməmi başına qoy. Məni dəfn etdikdən sonra kəfənimin bağlarını aç. Qəbrimi dörd bucaq et və dörd barmaq hündürlüyündə qaldır. Ey ata, sənə and içirəm ki, mən bu tapşırığa itayət eləyəcəm. Evladım, istəmirəm dalınca danışıb, deyilsin ki, buna vəsiyyət olunmayıb. İstəyirəm bu sənin üçün höccət olsun. Atacan, bu nə sözdür danışırsan? And olsun Allaha, xəst olduğum müddətdə səni belə yaxşı görməmişəm. Səndə ölümdən əsər əlamət yoxdur. Övladım, Əli ibn-i Hüseyin əleyhissəlamın divarın arxasından səsləndiyini eşitdim. Ey Mühəmməd, tələs, ey Cəfər, səhabələrimə yaxşılıq etməyini vəsiyyət edirəm. Canım sənə fəda olsun. And olsun Allaha, qoymaram onlardan hər hansı şəhərdə olsalar belə, kiməsə möhtac olsunlar. Yeah.
Allahın nazil etdiyi ayəsində kamil din və tamamlanmış nimət bizik. Bugün dininizi sizin üçün kamilləşdirdim. Sizə öz dinimi tamamladım və bir din kimi sizin üçün İslamı qəbul etdim. Biz Peyğəmbər ailəsi bir-birimizdən irs aparırıq və əsla yer üzü hüccətsiz qalmaz. Afərin ey İbn Həyyan. Sənin qədər qanacaqlı, ağıllı və qeyd aparmağı sevən başqa bir gənc görmədim. Sizin eliminiz olmasa mənim dəyərim yoxdur, ağam. Təvəzzükarlıq etmə, ey İbn Həyyan. Sən ilahi alimlərin sifətlərinə maliksən. Allah sizdən razı olsun. Mədinə şəhəri. ولا يجير من عذابك إلا رحمتك ولا ينجي منك إلا التضرع إليك فهب لي يا إلهي فرجا بالقدرة التي بها تحيي أموات العباد. Müslümdən xəbəriniz var? Nədənsə axır vaxtlar onu görmürəm. Heç yanıma da gəlmir. Sizə fəda olum, ey ağam. Mənim xəbərim var. Nə xəbər var? Öz evində bir guşəyə çəkilib ibadətlə məşğuldu. Bəs ticarət? Ticarətlə kim məşğul olacaq? Ticarəti və onu ibadətdən yayındıran hər bir şeyi atıb. Al bu məktubu. Məndən ona çatdır. Baş üstə. Sağ ol. Əs-salamu aleykum. Və aleykum əs-salam və rəhmətullah. Buyur, əyləş. Allah. Adınız nədir? Əba Əbdillah. Allah səni sabit qədəm eləyib, müvəffəq eləsin, ey Əba Əbdillah. Ziyarətimdə məqsəd, dediyiniz bu duanı eşitmək olsaydı, artıq mən getmiş olardım. Məndən istəyin nədir? Allahdan sizinlə görüşməyimi və elminizdən faydalanmağımı mənə qismət eləməsini dilədim. Ümid varım ki, Allah istədiklərimi qəbul eləyəcək. Ey Əba Əbdullah, elm öyrənməklə qazanılmır. O bir nurdur ki, Allah Taala hidayət etdiyi bəndənin qəlbinə salar. Elm istədikdə, əvvəlcə Allahdan səndə həqiqi bəndəçiliyin olmasını dilə. Allaha vəfalı ol ki,
elmi sənə ilham etsin. Bunu necə eləyim? De, ey Əba Əbdillah. Ey Əba Əbdillah, həqiqi bəndəçilik nədir? Bu üç şeydir. Bəndə Allahın verdiyi mülkün onun olmadığını bilə. Çünki bəndələrin mülkü olmur. Mülkü Allahın malı görə və onu Allahın əmr etdiyi yerlərdə xərcləyə. Bəndə öz başına heç bir tədbir görməyə, Allahın əmr etdikləri ilə məşğul ola, qadağan etdiklərindən çəkinə. Əgər bəndə Allahın ona verdiklərinin onun olmadığını bilsə, Allahın ehsan olaraq xərcləməsini istədiyi yerlərdə o malı xərcləməsi ona asan olar. Bəndə bütün işlərini Allahın öhdəsinə qoysa, dünyanın müsibətləri ona asan gələr. Əgər bəndə Allahın əmr etdiklərini yerinə yetirsə, qadağan etdiklərindən də çəkinsə, bu ikisindən ayrılıb cəmaatla ikiyüzlülük etməz, Allah bəndəsini bu üç şeyi əta etməklə şərəfləndirsə, dünyaya, iblisə və xalqa əhəmiyyət verməz. O dünyaya tamah salmaz, insanların əlində olanlara baxmaz, günlərini boş keçirməz. Bax, bu təqvanın birinci dərəcəsidir. Allah təbarək təala buyurub, biz bu axirət evini yer üzündə təkəbbürlük etməyib və fitnə fəsad törətməyənlərə veririk. Gözəl aqibət müttəqilərindir. Ey Əba Əbdillah, mənə nəsiyyət eləyin. Sənə 9 şeyi tapşırıram. Bunlar mənim Allah yolunu gedənlər üçün olan nəsiyyətimdir. Allahdan sənə bunlara əməl etməkdə kömək olmasını diləyirəm. Bunlardan üçü nəfsi tərbiyə etmək üçündür. Üçü elmə aiddir. Üçü isə elmə aid. Bunları yadda saxla və onları yüngül sayma. Qəlbimdə yalnız sizin dediklərinizə yer var. Nəfsə aid olanlara gəlincə, nə badə sənin olmayan malı yeyəsən. Həqiqətən o axmaqlıq və bəla gətirər. Yeməyi ancaq ac olduqda ye. Yeyəndə halal ye və yeməyə bismillahla başla. Peyğəmbər salavatullahın hədisini unutma. Allahın salamı ona, onun ailəsinə olsun. İnsan mədəsinin üçdə birini yemək üçün, ikinci üçdə birini su üçün, qalan üçdə birini də nəfəs üçün saxlamalıdır. Bunlar nəfsi tərbiyə eləmək üçündür. Bəs helmə aid olanlar hansılardır? Helmə aid olanlar budur. Bir nəfər sənə desə ki, bir söz desən, on bərabər nə işlərsən? Ona de, əgər onunu desən, birini də eşitməzsən. Kimsə səni söyüşlə hədələsə, ona kinsiz nəsiyyət ver. Mənim barəmdə dediklərin doğrudursa, Allahdan bağışlanmağımı diləyərəm. Əgər dediyin doğru deyilsə, Allah Taaladan sənin bağışlanmağını diləyəcəm. Bunlara əməl eləmək üçün Allah köməyimiz olsun. Elmə gəldikdə isə, bilmədiklərini alimlərdən soruş. Nə badə onlardan bildiklərini onları yoxlamaq üçün soruşasan. Yalnız öz rəyinə əsaslanma. Ehtiyat olaraq mümkün olanları da əldən vermə. Öz rəyinlə fətva verməkdən, şirdən qaçdığın kimi qaç. Boynunu insanlar üçün körpü etmə. İndi isə, ey Əba Əbdillah, xahiş edirəm mənə icazə verəsən dualarıma davam edeyim ki, özüm də əli boş qalmayayım. Allahın salamı doğru yolda olanlara olsun. Doğru yolda olanlara Allahın salamı olsun. Salamat kalın. Allah amanında ol. Allahın salamı peyğəmbərinə və onun pak ailəsinə olsun. Allahın salamı peyğəmbərinə və onun pak ailəsinə olsun. Əs-salamu aleykum. Əleykəs-salam. Elə indi eşitdim ki, dayınız Qasım ibn Muhammed ibn Əbu Bəkrin səhəti pisləşib və o ölüm ayağındadır. Allahım, ruhul əminin gətirdiyi
və sənin yanında lövh-i məhfuzda olan əzəmətli Quranına xatir ona şəfa ver və onu bu bəladan xilas et. Rəhman olan sənsən, bağışlayan və mehriban da sənsən. Axşam onun halını öyrənmək üçün yanına gedəcəm. Ağa, biz də sizlə gedəcəyik. Allah ona şəfa versin. Əs-salamu aleykum. Aleykum əs-salam. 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 Qasım ibn Muhammed ibn Əbu Bəkir elm və təqva əhli idi. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Ey Zürarə, Seyyid ibn Müsəyyəb, Qasım ibn Muhammed ibn Əbu Bəkir və Əbu Xalid Kəbilik babam Hüseynin oğlu Əlinin yaxın adamlarından idilər. Allahın salamı olar. Allah ona atalarına rəhmət eləsin. Muhammed ibn Əbu Bəkir Həzrət Əliyə doğma evladı kimi idi. Onun ölüm xəbəri Əliyə çatdıqda kədərlə yana-yana ağladı. O mənim anamın babası idi. Anam iman və təqva sahibi olub. Allah yaxşılıq eləyənləri sevər. Təəccüblü bir şey yoxdur ağam. Çünki onun babası Muhammed ibn Əbu Bəkir Əmir əl-Möminin əleyhissalamdan tərbiyə almışdı. Bəlkə bizə ondan bir şey danışasız. Anam mənə demişdi. Atası da ona demişdi. Ey Fərvanın anası! Mən Allaha şiələrimizin günahlarına görə gecə-gündüz 1000 dəfə dua eləyirəm. Çünki biz başımıza gələn müsibətlərə görə səbr eləməyin savabını bilərək səbr eləyirik. Amma onlar bunu bilməyərək səbr eləyirlər. Bir şey yiyib? Yox. Yeməyi olduğu kimi qalır. Yalnız su içib. Bunun işi Allaha qalıb. Bəs necə dözür? Oruc tutur, namaz qılır. Namazdan heç ayrılmır. İftar vaxtı da yalnız su içir. O Əli ibn Əbu Talibin nəvəsidir. Başqa cür ola da bilməzdi. Kaş ki biləydim. Bunun halı necə olacaq? Əs-salamu aleykum. Aleykum salam. Sənə nə olub, ey Əba Muhsəm? Dünən axşam ananla yaman köbut danışmasan. Sizə fəda olum. Vallah, bizim aramızda olanları heç kim eşitməyib. Bunu necə bildiniz? Ey Əba Muhsəm, unutdun ki, onun bətni sənin üçün 9 ay mənzil oldu. Qucağı sənin üçün 5 ay oldu. Sinəsindən qida aldın. Bugündən onunla belə davranma. Ondan üzr istə. Ola bilsin ki, səni bağışlasın. Ya Əba Əbdillah, sanki bizi izləyirlər. Narahat olma, ey Əba Bəsir. Bəni Üməyyə, Əhl-i Beytə və şiələrinə qarşı daim belə olub.
Cabir, yaz. Sənin yazdıqlarının və etdiklərinin böyük təsiri var. Bu, dörd divar arasına sığmaz. Dediklərimə yaxşı qulaq as və yaz. Alimin və tələbənin ən çox qorxduğu şey nədir? Məncə, kitabların itməsidir. Düzdür. Sənə odda yanmayan kağız növü düzəltməyi öyrədəcəm. Ağam, kaş biləydiniz, bunu necə öyrənmək istəyirəm? Elə isə yaz. Sənə nə olub, ey Cabir? Ey mənim ağam, atanız Muhammed İbn Əli mənə heç kimə demədiyi 70 hədis demişdi ki, indiyə kimi onları heç kimə danışmamışam. Amma o dünyasını dəyişəndən sonra, inanın ki, rahatlıq tapa bilmirəm. Eşitdiklərim çiyinlərimdə bir yük oldu və məni çox darıxdırmağa başladı. Hələ indi də bilmirəm, o hədisləri danışım ya səbr edeyim. Ey Cabir, bizim hədislərimiz çox çətin və ağırdır. And olsun Allaha, ona yalnız peyğəmbər, mələk və sınanmış mömin tab gətirə bilər. Elə isə, ey Cabir, bizdən bir şey eşitsə və o sənin ürəyinə yatsa, Allaha şükür elə. Yox, əgər onu qəbul etməsən, onu biz əhl-i beytdən öyrən. Soruşma ki, bu necə oldu və necə idi. And olsun Allaha ki, bu Allaha şərik qoşmağa bərabərdir. Kumeyl ibn Ziyad həqiqət haqqında soruşduqda, babam möminlərin əmiri Həzrət Əli ona verdiyi cavabı indi sənə verəcəm. Ey Kumeyl, çırağı söndür. Artıq sübh açılıb. Nə olub, ey Əba Yusif? Ağam, necə deyim, külək qonşumuzla bizim aramızda olan divarı yıxıb. Bizim evdən baxan onların evini görür? Bəli, ağam. Madam ki belədir, Yusif, get bir bənna gətir, divarı düzəltsin. Baş üstə, ağam. Tapşır usta divarı düzəltməyincə heç kim dama çıxmasın. Bu qonşumuzun bizim boynumuzda olan haqqıdır. Uşağı da qulluqçuya tapşır. Baş üstə, mənim ağam. Gəl görüm. Yusif! Hamımız Allahdanıq və ona doğru qayıdacaq. Uşaq öldü, ağam. Öldü. Allah bizə yetər. O çox gözəl vəkildir. Güc və qüdrət Allaha məxsusdur. Qızım, Allah sənə səbir versin. Sən azadsan. Allah yolunda azadsan. Ya Rabbi, ya Rabbi, ya Rab, ya Rabbahu, ya Rabbahu, ya Rabbahu, ya Rabbahu, ya Rabbahu, ya Allahu, يا الله يا الله يا الله يا الله يا حي يا حي يا حي يا حي يا حي يا رحيم يا رحيم يا رحيم
Əba Əbdillah, sizə elə bugünkü kimi fikirli görməmişdim. Bəli. Mən onları evin damına çıxmaqdan çəkindirmişdim. Evdən çıxanda övladlarımdan birini tərbiyə edən qulluqçunun uşağı qucağına alıb pilləkənlə düşdüyünü gördüm. O da məni görəndə özünü itirdi və uşaq əlindən yerə düşüb öldü. Bu Allahın qəzasıdır, ya Əba Əbdillah. Allahın qəzası. Allah sizə səbir versin. Allaha and olsun, uşağın ölməyinə o qədər üzülmürəm. Məni narahat eləyən qulluqçumun məndən qorxması oldu. Allahın peyğəmbəri salavatullah buyurmuşdu. Allahın salamı ona və onun ailəsinə olsun. Kim möminə onu qorxutmaq üçün baxsa, Allah onu Allahın kölgəsindən başqa kölgə olmayan bir gündə qorxudar. Düzdür. Allah özü sizin köməyiniz olsun. Biz elə bir qövmük ki, bizə verilən xeyirləri başqaları üçün də istərik. Və başımıza gələn hər bir müsibətə razı ol. Çoxdandır səni görmürük, ey Əba Harun. Ey ağam, Allah Taala mənə intizarında olduğum oğlan övladı bəxş elədi. Allah onu sənin üçün bərəkətli övlad eləsin. Adını nə qoydun? Adını İslam peyğəmbərinin şəninə hörmət olaraq Muhammed qoydum, ey ağam. Muhammed. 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 Ata-anam sənə qurban olsun, ey Allahın Rəsulu. Ey Əba Harun, bu uşağı heç vaxt döymə, onu söymə. Bil ki, hansı bir evdə Muhammed adı olarsa, həmin ev gecə və gündüz pak və müqəddəs olar. Baş üstə, ey mənim ağam, ey Əba Harun. İmam Hüseyn haqqında bir şey əzbər bilirsən? Bəli, sənə fəda olum. Çox şeyləri əzbər bilirəm. Mənə bildiklərindən bəzisini danış. Ətrafa baxdı, görmədi piru cavanları, baxdı müxatəb etdi qum üstə yatanları. Yox, Əba Harun, mənə oxuduğunuz kimi oxuyun. As-salamu alayka ya Aba Abdillah ya ghariba al-wataban ya aziz az-zahra. Ətrafa baxdı, görmədi pir o cavanların. Baxdı, müxatəb etdi, qum üstə yatanların. Ağa qan içində ləyək çəlik, biz sağına baxdik, biz soluna baxdik. Ey qana qərq olan şühəda, səs verin mənə. Yalqızləyib Hüseyni bəla, səs verin mənə, səs verin mənə. Siz ki, əyal üzəyə mənə xatir dedüz təlaq, oldu evüz yolumda fəna, səs verin mənə, səs verin mənə. Çoxla şərim var idi, dağıldı.
keçən gecəyən Siz getmədiniz əhlə vəfa Səs verin mənə Ey Əba Harun Hər kəs Hüseynin haqqında bir şey deyib ağlaya Və on nəfəri ağlatsa Cənnət onlara vacib olar Hər kəs Hüseyn haqqında bir şey deyib ağlaya və beş nəfəri ağlatsa, cənnət onlara vacib olar. Hər kəs Hüseyn haqqında bir şey deyib ağlaya və bir nəfəri ağlatsa, onların ikisinə də cənnət vacib olar. Hər kəsin yanında Hüseyn xatırladaraq gözündən ağcaqanadın qanadı qədər yaş tökülsə, savabı vermək Allahın öhdəsində olar və onun cənnətsiz qalmasına razı olmaz. Allahın salamı olsun ona və ailəsinə. Ağam Sadiqə salam olsun. Sizə də salam olsun. Aleyküm salam. Sənə də salam olsun, ey Şəbib. Buyur, əyləş. Bu Cabir ibn Həyyanın düzəltdiyi vərəqdir. Odda yanmır. Onu təcrübədən keçirib, sizə göndərdi. Allah ona xeyir versin. Tezliklə, onunla parıldayan cövhəri kəşf etmək üstündə işləyəcəyik. İnşallah. Mədinə şəhəri. Allahın salamı və rəhməti olsun sizə. Sənə də salam olsun, Əmican. Buyur. Əmi, sənin bura gəlişinin bir səbəbi var. Ey qardaşımın oğlu, Allahın izni ilə mən gedirəm. Əmican, atamın əvvəldən sənə dediyindən başqa bir söz demirəm. Yox, qardaş oğlu, hər bir işimdə sən mənim imamımsan. Məni sıxan bunların zülmüdür. Buradan Peyğəmbər ailəsinin razılığı ilə çıxacam. Məsləhətin nədir? Əmircan, səni kilsədə çarmıxa çəkməklə bədənini tikə-tikə doğrayacaqlar. And olsun Allaha ki, bu sənin qədərindir. Xoş gəlmisən. Uzaqdan gəlmisən? İraqdan gəlmişəm, ey ağam. Həkimlik və kimyagərlikdən imtihan vermək üçün. Ver əlindəki nüsxələrə baxım. Ağam, məndə olandan bir şey istəyirsən? Yox. Ona görə ki, məndə olan səndəkindən xeyirlidir. O nədir, ey ağam? İstini soyuqla... Soyuğu isti ilə, yaşı quru ilə, qurunu yaşla müalicə edirəm. Bütün işləri Allaha aid edirəm. Allah Rəsulunun sözünə həmişə əməl edirəm. Həqiqətən mədə xəstəliyin evidir. Pəhriz müalicənin əsasıdır. Tibb elmi budur, ey İraqlı qardaşım. Rəbbim, səndən istəyirəm ki, Cəfərin qəlbində mənə qarşı mehribançılıq daxil edəsən və haqq yoluna məni hidayət edib halal ruzi əta edəsən.
Bir şey almamışdan qabaq, gərək onun pulunu verəsən. Verəcəm, amma indi pulum yoxdur. Möhlət ver, evimdə yeməyə heç nə yoxdur. Ancaq nağdı, nisiyə vermərəm. Rədd ol burdan. Hər bir günahın təsiri var. Allah onun vasitəsilə günahkara bir bəla verər. Bunların etmədiyi bir günah qalmayıb. Amansız zülm etdiklərinə görə tezliklə cəzalanacaqlar. Səbr elə. Qalx ayağa. Gedək məndən. İmkan daxilində sənə kömək eləyəcəm. Sənin üçün heç bir narahatlıq yoxdur, ey Salim. Sənə fəda oğlum, ey Peyğəmbər övladı. Gecəni necə keçirdin? Allaha şükürlər olsun, ey ağam. Əbu Zərdən xəstəlik barəsində bir kəlam rəvayət edirlər. O nə rəvayətdir? Əbu Zərdən, Allah ondan razı olsun, rəvayət olunub ki, üç şey var ki, insanların onlardan acığı gəlir. Amma mən onları sevirəm. Ölümü, fəqirliyi və bəlanı. Rəvayəti düzgün eləməyiblər. Bəs həqiqət necədir, ey Peyğəmbər övladı? Əbu Zər belə demişdi. Allahın itayətində olaraq ölmək, həyatda yaşayaraq günah etməkdən daha xoşdur. Sağlam halda Allaha üsyandansa, bəla içində Allaha ibadət etmək daha üstündür. Zəngin halda günah etməkdənsə, kasıb halda Allaha itayət mənə daha xoşdur. Ey mənim ağam, bu kəlam bizə Cabirdən də gəlib çatıb. O belə demişdi, xəstəlik mənə sağlamlıqdan daha əzizdir. Fəqirlik mənə varlı olmaqdan, zəlillik isə izzətdən daha xoşdur. Mən bu barədə atamdan belə eşitmişəm. Sizə fəda olum, atanız nə deyib? Atam buyurub, biz Allahın razı olduğuna razı oluruq. Bizə var dövlət versə, ona razı olarıq. Bizə fəqirliyi versə, fəqirliyə razı olarıq. Bizə xəstəliyi versə, xəstəliyə razı olarıq. Bizə sağlamlığı versə, sağlamlığa razı olarıq. Bizə həyatı versə, həyata razı olarıq. Bizə ölümü versə, ölümə razı olarıq. Sən də belə ol, ey Cov. Sənə fəda olum, ey Peyğəmbər övladı. Namaz qılan kəs hara baxmalıdır? Dayandığı yerə? Yox. Səcdə yerinə baxmalıdır. Bu da onun namazda diqqətli və arxayın olmasına səbəb olar. Sizi fikirli görürəm, ağam. Allah Rəsulunun məscidində təəccüblü bir şey gördüm. Gördüyünüz nə idi ki, sizi bu qədər narahat elədi? Allahdan diləyirəm ki, qəm-qüssəni qəlbinizdən yox eləsin. Allah Rəsulunun, Allahın salamı ona və ailəsinə olsun. Namaz haqqı tövsiyələri bu olub. Namaz möminin meyracıdır. Ona baxmayaraq bəzi qardaşları gördüm ki, öz namazlarına biganə yanaşırlar. Biri saqqalı ilə oynayır,
biri paltarına fikir verir. Digəri isə tələsi səcdəyə gedir. O səcdəsini ona vacib olduğu şəkildə tamamlamır. Ola bilər ki, onlar namazın hökmündən heç nə bilmirlər. Onlar yalnız ruzi tələb eləməklə məşğuldurlar. Ruzi tələb etmək dini işlərin həyata keçməsinə mani olur, yaxud o şəxs ki, cümə günündə özünə vaxt ayırıb, amma halal haramın və ibadətin mənasını bilmir. Ola bilər ki, bir kişi 50 il ibadət eləsin, amma Allah onun bir namazını da qəbul etməsin. Bundan da dəhşətli nə ola bilər ki? Allaha pənah aparıram. And olsun Allaha, insanlardan biri bu kişi kimi namaz qılsaydı, namazı yüngül saydığına görə həmin namaz qəbul olunmazdı. Bəs Allah bu namazı necə qəbul eləsin? Həqiqətən Allah Taala gözəllikdən başqa heç nəyə qəbul etməz. Çalışın ibadətlərə yüngül... Sənə fəda olum, ey ağam. Biz ola-ola sənin iş görməyin məni çox utandırır. Ey Cabir, kişi üç şeyə mütləq əməl eləməlidir. Dinini öyrənməlidir, çətinliyə qarşı səbirli olub, təyin olunan yaşayışa qani olmalıdır. Düz deyirsən, sərvərim, amma bunları sən daşımalı deyilsən. Cəddi möminlərin əmiri belə buyurmuşdu. Öz ailəsinə mənfəət verənin kamilliyinə nöqsan gəlməz. Möminlərin əmirinə Əliyə salam və salavat olsun. Onun çəkdiyi misala əsasən, icazə ver bunları mən daşıyım. Adəm əleyhissalamın vəfatından sonra İblis və Qabil yer kürəsində əlbir oldular. İblis və Qabil Adəm əleyhissalamın ölümünə şad oldular. Yer üzərində insanların öldürülməsinin səbəbi oradan başladı. Çalıb oynamağa və şənlənməyə başladılar. Bu da günah və ikiyüzlüyün yuvasıdır. Bu barədə Quranda ayə var. Allah Taala buyurub, bütlərin murdarlığından uzaq durun və batil sözlərdən çəkinin. Bu ayədə batildən məqsəd mahnı oxumaqdır. Allah həqiqətən musiqi üçün cəhənnəm atəşini vədə verib. Onu evinizə daxil etməyin və övladlarınıza öyrətməyin. İnsanlardan bəzisini haqq yoldan azdırmaq üçün boş, mənasız sözü satın alır və onu ələ salaraq özlərini məsxərə edirlər. Onlar üçün təhqir edici bir əzab var. Allahdan qorxun ki, sizə rəhm eləsin. Mənim bir sualım var, ey ağam. Buyur, qardaşım. Sənə fəda olum. Mən müşriklərin ölkəsinə tez-tez gedib gəlirəm. Bəziləri mənə deyir ki, sən də onlar kimi olacaqsan. Əgər mən bunu tərk eləsəm, neyniyim? Axı mənim ruzim səfərdən çıxır. Ey Həmmad, küfr ölkəsində olanda bizim işi yada salıb onları bizə tərəf dəvət etməyə imkanın olur. Bəli, ey ağam, dəvət eləyirəm. Bəs İslam şəhərlərində olanda sənin üçün heç bir qorxu və maniyyə olmadan bizim işimizi yada salıb bizə tərəf dəvət eləyə bilirsən? Yox, and olsun Allaha eləyə bilmirəm. Əgər bu vəziyyətdə ölsən, tək bir ümmət kimi məşhur olsan, səni bu işdə kim məzəmmət eləyə bilər? Üzr istəyirəm, qardaşım. Gərək biləsən ki, cəsuslar bizim ağamız Əba Əbdillahın evini izləyirlər. Ona görə də bizim ağamız əmr eləyir ki, bu günlərdə heç kəsi qarşılamayaq. Sonra o şəxsə əziyyət verə bilərlər. Salam olsun sənə, ey Mövlam. Sənə də Allahın salamı və bərəkəti olsun. Otur, ey müsadif. Bu 1000 dinardır. İstəyirəm onlarla mənim üçün ticarət eləyəsən. Sənin ailən böyükdür və onların ehtiyacları da çoxdur. Misrə getmək üçün hazırlıq gör. Allahın izni ilə, ey mənim ağam. Misrə getmək üçün karvan var. Onlarla birgə çıxarım. Allah sizi müvəffəq etsin. Allah amanında, ey Mövlam. Allah amanında. Yaxşı yol.